bir döyüş təbəssə yaxınlığında yəni Teymurilərlə olubdu. Teymurilər Əfqanistanı sıxmışdı özbəklərin hücumundan. Bu Əfqanistandan Kirmana, Xorasana hücumlar edirdi. Təbəssə 7000 Teymuri məhv edilir 1505-ci ildə. Qalaya sığanlar bu meydan döyüşü olmuyor. Qızılbaşların hücumunu görüb qalana Təbəs şəhərinə sığınmışdılar. Qala alına 7000 Teymuri oldu. Tərdi baba başsağ edilir. Teymurilərə. 514-cü ildə Şah İsmayıl çaldıranda məğlub ondan sonra Məhəmməd Zaman Mirzə hansı ki Teymurun nəslindən idi. Qaçır gəlir Mazandaranda üsyan eləyir. Orada sonra yaxud düşmənlərin öz tərəfə çəkir. Qazıxan başsağ edirdi həmin tayfaları. Astrabadı ələ keçirir. Astrabad hakimi Pirqeyb bəy Talışı məğlub edir. Məhəmməd Zaman Mirzə. Astrabad ələ keçirir. 1514-cü ildə Pirqeyb bəy Talışına Bülənd bəy Yüzbaşı köməyə gəlir. Müttəfiqlərin 2700 nəfərlik qoşunu 6000, Məhəmməd Zaman Mirzənin 6000-lik ordusuna məğlubiyyət uğradırlar. Qəfildən gecə şəhərə girib, gecə vaxtı Astrabadı ələ keçirirlər, azad edirlər, 4000 itki verir. 6000 qoşunun 4000-li Məhəmməd Zaman Mirzə itirir. Sonra həmin ildə, 1514-cü ildə Gürcan, ya Cürcan yaxınlığında Xoca Müsəvvər bitişçi, bir də Burun Sultan Təkalın başçılığı Səfəvi ordusu onu yenidən məğlubiyyət edir Məhəmməd Zaman Mirzə. Məhəmməd Zaman Mirzə bundan sonra Əfqanistanı qaçır. Bir müddət Bəlx ələ keçirir, Bəlx hakim olur. Heyratın hücum edir. Sonra Əfqanistanda başqa bir hakimlə. Sonra da Babun onu özünə tabir etdirir, Ağray hakim göndərir bir sözlə. Məhəmməd Zaman Mirzə Ərdivan Şan Gərcistan hakimi Ərdivan Şanlı. Onun biri de 10 minli qoşunu Heyratı mühasirə alırlar, amma ala bilmir. Zeynəl xan Şanlı başsağ edirdi qala qarnisonla. 1515-11-ci ildə Hisar-ı Şadman qalası alınır. Ubeydillah xan 1515-ci ildə Röşə Şasımar böyük məğrədə uğrayıb, yenə də müharibəyə başlayıb, itaətdən çıxırıb, bir il itaətdə olur, haradasa bir ki, Xan Mirzə başçılığa verdi, Hisar-ı Şadman qalasını alır, 50 minik qoşun Ubeydullah xan, sonra Hisar-ı Şadman yaxınlığında bir sultan Ubeydullah xanının canibən sultanı 3 minlik qoşunu olaraq 30 minlik ordusu özbəklərin ordusuna məğrədə uğrayır. 1516-cı Bərq qalası alınır, Məhəmməd Zaman Mirzənin Ərdivan Şanlı Gərcistan hakimi Bəlx şəhərinə alırlar. Bəlx şəhərinə Şimal Afqanistanda Məhəmməd xan baharlı başsağ edirdi. Sonra Heyrat qalasına 30 minli qoşunu Ubeydullah xan mühasirə alır. 1521-ci ildə ala bilmir. Sonra 1524-cü ildə yenidən mühasirə Ubeydullah xan Heyratı mühasirə alırsa da ala bilmir. Əmir xan Mosulu başsağ edirdi. Heyrat 5 dəfə mühasirə alırlar. Üzüm edirlər Heyrata özbəklər. Təxminən 12 il ərzində. Bircə dəfə cəmi 1512-ci ildə ala bilmir. Çünki bu qala həm orada gücü qarnizon olurdu, həm də Səfəvlərin şərq qapısı idi. Yəni oranı gücü qoruyurdu Qızılbaşda. Çünki oranı alandan sonra artıq İranın daxilinə, Səfəvlərin o Səfəvi dövlətinin daxilinə soxulurdu düşmənlər, özbəklər. Ona görə nadir hallarda özbəklər oranı ala bilirlər. Demək ki, Şah İsmayıl dövründə özbəklərlə müharibə bu qədər döyüşlər olur. Həmin dövrdə də türklərlə müharibəyə görə Şasma 3-cü dəfə Xorasana yürüş eləmir. Ona görə orada ixtişaşla deməli tək Masimin hakimiyyətinin 4-cü ilinə kimi davam edir. Orada çox qəribədir ki, hətta Babur belə Səfəvilərin tabirində olan Kirverin Qəndəharı ələ keçir. Şasma ona məktub yazır, düzdür, tənbih edir. Amma yenə də onun üstünə qoşun göndərilir. Sonra üsyançı Mazandaranda üsyan eləyir Məhəmməd Zaman Mirzə qaçır Əfqanistana. Babur onu evləndirir, hətta özünü asılır, onu onlara qarşı qoşunu göndərmirdi. Orada ixtişaşlar deməli ki, davam edir uzun illər.